İşğaldan azad olunmuş ərazilərdə 8 rayon üzrə 75 yaşayış məntəqəsində siyahıya alma işləri yekunlaşdırılıb. İqtisadiyyat Nazirliyinin məlumatına görə Əmlak Məsələləri Dövlət Xidməti tərəfindən infrastruktur obyektlərinin, torpaq sahələrinin və digər daşınmaz əmlak obyektlərinin ilkin inventarlaşdırılması həyata keçirilir və məlumatlar elektron informasiya sisteminə inteqrasiya edilir. Artıq 3945 daşınmaz əmlak və 504 infrastruktur obyekti olmaqla 4449 əmlakın çöl inventarlaşdırma işləri tamamlanıb. Həmçinin 54 kvadrat metr avtomobil yolu, 17,2 kilometr elektrik təchizatı xətti, 2 kilometrə yaxın su təchizatı xətti, 16 kilometrdən çox suvarma şəbəkəsi, 40 hektara yaxın kənd təsərrüfatı təyinatlı torpaq sahəsinin siyahəyə alınması da yekunlaşdırılıb.